Bu xüsusi təyinatlıdır. Yəni bunun axırı yüzün yüzə ölüm. Gedəcəyimiz yeri artıq onlar bilirdilər. Gedib görürdük ki, orada artıq bizi pusuya saldılar. Dedi, əgər siz öz başına bu əmr yerinə yetirsiniz, siz onda ya güllələmə, ya dizbata gedəcəksiniz. Və mənə dedilər ki, komandirsən də siz deməli, dedi, sizə işgəncə verəcəklər. Çünki onlar öyrənəcək hər şey sizdən. Biraz inandırıcı gəlmir ki, sən əsirdən necə qaçdın? Heç nə, heç bir yemək vermək söhbəti yoxdur, ancaq döymək var. Ermənilər nədən istifadə edirdilər? Narkotik iynələrdən. Mən Əziz Teyyub Ağayeroğlu 1971-ci ildə yanvarın 9-da Hacıqabul rayonunda anadan olmuşam. Uşaqlıqdan hərbiyə çox marağım olub. Hacıqabulda 7-ci sinifəcən oxu qurtardıqdan sonra Cəmşid Naxçıvanski adına hərbi liseyə girdim. 1988-ci ildə bitirərək hərbi liseyi Leningrad, indiki Sankt-Peterburg şəhərində deməli, Ali hərbi məktəbə girdim. Ali hərbi məktəbdə 1992-ci ildə qurtardım. Təyinatımla məni verdilər, deməli, Kalugada baş kəşfiyyat qərargahına, xüsusi təyinatlılara. Yəni, orada işləməli idim, komandir, vzod komandiri, tağım komandiri yəni işləməli idim. Və orada işləmədən, yəni, evdəkilərin belə deyək də, evdəkilərin mənə göndərdiyi məktub nəticəsində mən qayıtdım Bakıya. Məktubda nə yazılırdı ki? Məktubda böyük bacım Solmaz yəni mənə yazdı ki, sən bizi burada ruslar qırır, ancaq sən orada ruslara xidmət edirsən. Yəni bu kişilikdən deyir. Ona görə də sən əgər bizim qardaşımızsansa, sən onlara xidmət eləməməlisən. Azərbaycanın ağır günüdür, döyüşlər gedir. Qayıt gəl Bakıya və Azərbaycana xidmət elə. Mən də bu sözü görə açığı yaxınlaşdım. Bizə polkovnik Sergeyev vardı ki, yoldaş cənab polkovnik, yəni mən getməliyəm. Yəni belə, mənə çox o israr adı ki, sən professionalsan, sən gələcəyin var, general olacaqsan, budur filan. Dedim, yox, yəni mən getməliyəm, çünki bizdə döyüşlər gedir, artıq Azərbaycan müstəqilliyini döyüşür. Mən getməliyəm. Və onunla da 92-ci ildə may ayında qayıtdım Bakıya. Bakıya gəldim, Müdafiə Nazirinə gəldim və özüm gəldim ki, müraciət edim ki, mən zabitəm, oradan çıxıb gəlmişəm, yəni Qarabağ döyüşlərinə görə. Məni, yəni oradan təyinatımı həmin an verdilər. Biləcərdə, yəni bu yığın məntəqəsinin mərkəzi o vaxt oraydı. Mərkəzdən də biz deməli seçim idmançı uşaqlar, böyük, cüssəli, güclü uşaqlar götürdük və götürəndə də belə bir söz soruşurdum həmişə ki, yəni ya mən, ya mavinlərdə götürəndə belə söz soruşurdu ki, yəni biz ölümə gedirik. Yəni biz burada fikirləşmiyoruz ki, Bakıda oturacaq isti ocaqda, yəni nəsə hardasa bir olacaq, yox. Bu xüsusi təyinatlıdır. Yəni bunun axırı yüzün yüzə ölümdür. Yəni bunu qəbul eləməlisən ki, sən bizi ilə. Kimlər ki, istəmirdi ki, biz onları heç məhəldə qoymurduq və yaxud yarı faizə düşürdü 50-50-yə ki, məsələn, hə, bəlkə istəyərəm, istəmərəm, biz onları götürmürdük. Bizə lazımdır kimlər ölümə razılaşacaq. Çünki xüsusi təyinatlının qaydası birinci qaydasıdır. Yəni ölümdən qorxmamaq üçün. Çünki biz xüsusi təyinatlıyıq. Və bu cürlə biz batalyonu yığdıq, xüsusi deməli taboru yığdıq. Onda mən birinci tağım komandiri, sonra göndərildim Ağdam bölgəsinə 2 dəfə 92-ci ildə. Artıq payız ayları idi və orada 708 briqadanın tərkibinə verdilər. 180 nəfərlik bizi təhkim elədilər ora ümumi. Mən onda tağım komandiri idim. Məndə də 28-30 nəfərlik ümumi belə götürür 30 nəfərlik hərbiçim var idi, yəni tabiçiliyində. Bizim yəni cavabdehlimiz Müdafiə Nazirinin tabiçi idi. Sadəcə olaraq hansı briqadaya göndərilirdiksə, çünki biz xüsusi təyinatlıydıq, haranı götürmək lazım idisə bizi göndərilirsə, orada da əmri yerinə yetirirdik. Oradan bizim artıq demək olar ki, döyüş yollarımız başladı. Döyüşdə ləqəbiniz nə idi? Valla bizə deməli ümumən batalyona deməli Çorlu Diyavol deyirdilər, Rusca deyirdilər, Çorlu Diyavol deyirdilər. Yəni qara şeytan kimi deyirdilər. Niyə görə? Çünki rasiya ilə danışanda bir də görsən ki, bizim rasiyaya girirdi ermənilər. O vaxtı Jora var idi, polkovnik idi Jora. Stepankert polkunda komandan idi. Sonra Kambrig oldu.
Sonra mən bildiyim görə Müdafiə Nazirliyində hansı neçənci mavin oldu bir müddət. Müdafiə Nazirliyində mavin oldu Ermənistanda həmin o Jora. O Jora girəndə deyirdi ki, sizin haqqınızda böyük məbləğlər ayırır ki, sizi əgər öldürsələr. Mənə də belə bir rasidə bir söz demiş ki, Rusya belə şey dedi ki, dedi, «Все равно тебя поймаем. Ты будешь умолять, просить, чтобы я тебя убил, но я тебя не убью. Я тебя не убью», deyirdi. Я тебя буду, только deyir, буду наказывать. Ты будешь умолять. Sən deyir, yalvaracaqsan ancaq ölümsən, ancaq öldürməyəcəm səni. Səni deyir, yalvaracaqsan, sənə işgəncə verəcəm ki, səndən o qədər ahımız var bizim. Bizim əskərlər doğrudan da silah sursat olmasa da canavar kimi döyüşür. Bizim ən əsas, yəni xüsusi təyinatlı ondan ibarətdir ki, birinci məsələn, piyada qoşunların girə bilmədiyi yerlərə, hansı alınmayan yerləri biz almalıydıq. Alırdıq və biz alandan sonra çəkilirdik arxaya, orada piyada qoşunlar otururdu. İlk öncə siz gedirdiniz. Hökman, ilk öncə biz belə bir, yəni xırda bir qısa, məsələn, tutaq ki, demək istəyərdim ki, epizodu ki, 93-cü ilin yeni ildə istifadə edir. Məsələn, mən istədim açığı Xankəndiyə tərəf, indiki o vaxt Spakert deyirdi, indi Xankəndiyə tərəf girək. Çox da irəlilədik, getdik də, gedə bilərdik də, çatacaqdıq da. Sadəcə olaraq komandanlıq yox idi, bizə heç kim etsə demədik, köməksiz özümüz getdik. Sadəcə olaraq, belə deyək də, ölümü gözümüzə alıb getdik ki, biz belə düşünürdük ki, Xankəndi götürülsə o vaxt, çünki bütün belə deyək də, biz yenə o vaxt erməni yox, ruslar döyüşürdü və biz oranı götürmək istəyirdik ki, əsas hərbi hissəsi, Rusiyanın da bazası, hərbi hissəsi Xankəndidə yerləşirdi. Biz də fikirləşirdik ki, oranı götürsək, müharibə qutaracaq, çünki əsas qüvvə oradadır. Və onu artıq briqadadan biləndə, xəbər tutandan sonra mənə rasiya ilə rabitəçim dedi ki, briqadadan göstəriş ki, geri qayıdın. Dedim, axı, niyə az qalıbdı? Artıq bizim orada, yəni, belə bir çox yolumuz qalmıyor. Qalsın, lap 15 kilometrimiz. Yəni, elə girmişik ki, heç kimin xəbəri yoxdur. Neçə nəfər? 180 nəfərlə girmişdim, bəli, 180 nəfərlə. Məhz bayram günü mən girmək istədim. Çünki bayram günü o vaxtda belə bir xüsusiyyət vardı ki, heç kim döyüşmürdü. Yeni ili yeyib çirdilər, belə deyək də, yeyib çirdilər və ancaq güya avtomatla atmaqla məşğul idi. Ermənilər tərəfdarlar baş qarışıq idi. Yəni, onlar döyüş haqqında düşünmürdülər. Ona görə də biz bundan istifadə eləmək istədik açığı. Bizə əmr gəldi ki, heç bir giriş ola bilməz və gözləməlisiniz və qaydın geri. Əgər mən israr etdikdə ki, axı, cənab polkovnik, biz girməliyik. Yəni, artıq çatırıq biz. Yəni, götürə bilərik. Dedi, əgər siz öz başına bu əmri buraxmasınız, yerinə yetirsiniz, hər bir axan qana görə başınızla cavab verirsiniz və sizi onda ya güllələmə, ya dizbata gedəcəksiniz. Əmrə tabi olmama haqqında. Və məni o vaxtı qayıtdım, məcburiyyət qarşısında qayıtdıq geri o boyda məsafəni, götürdüyümüz məsafəni. Geri qaydanda, yəni məni o vaxtı deməli gəldilər, necə deyim, silahı təhvil verdirdilər, məni dizbata gətirdilər, 7 sutka yatdım. Cəza verdilər. Bəli, cəza verdilər, 7 sutka yatdım içəri şəhərdə dizbatda. Ki, əmrə tabi olmamsa, mən orada başa saldım ki, axı bu əmrə nəyə tabi olaq ki, hamı yeyib içir, yəni burada döyüşdürsə, ya biz istifadə eləməliyik. Yəni bu, bizi bu cür 7 il hərbidə oxumuşam, bizi bu cür hazırlayıblar, hər bir minimumdan istifadə eləmək. Xankəndinə girsəydiniz, siz əmin idinizmi ki, siz oranı alacaqdınız? Bunu məhv eləyəcəydiniz? Mən sizə inandırım ki, 100% əmin idik. Çünki mən döyüşçülərimizə, hərbiçilərimizə, özümdə olan xüsusi təyinatları mən başımla cavab deyirdim ki, onlar o qədər döyüşçü uşaqlar idi. Yəni ki, onlarla çox döyüşlər biz gördük. Məhkəmə quruldu. Məhkəmə qurulanda belə bir situasiya oldu ki, qalxızda axırın sözün kimi dedim, mən bilmirəm, mən Rusiyadan gəlmişəm döyüşməyə, mən hərbçiyəm. Mən gəlməmişəm bura oturmağa. Əgər mən cəzam odur ki, torpağa görə canımı fəda eləmək istəmişəm, əgər bu günahımdırsa, mən hazıram. Və bunlar oturdular, düşündülər, birinci mən istədilər, haradasa 5 il, 6 il dizbat versinlər, əmrə tabi olmamaq haqqında. Mən gülümsədim, dedilər, niyə gülümsəyirsiniz bə? Sizə axı cəza, dedim ki, valla, yəqin ki, oturacam içərdə, belə gülməliydim ki, oturacam içərdə ölməyəcəm də, oturacam içərdə dincələcəm. Müharibədə o vaxtdan qutarar yəqin ki. Baxdılar, deyir ki, vallah, deyir, bunu başa düşməlidir. Sonra belə əmr çıxartdılar ki, ön cəhbiyə göndərilsin cərimə batalyonlarına. Cərimə batalyonuna göndərilsin. Yenə də güldüm. Mənə dedilər ki, indi niyə gülürsünüz və cənab leytenant? Dedim ki, çünki cərimə batalyonu deyəndə
bizdən qabaqda heç kim yoxdur. Yəni məni hara göndərəcəksiniz? Erməniyə göndərməz ki, yəni mən cərimə batalyonamsa, mən öz batalyonum da ən qabaqda. Hara göndərəcəksiniz? Mən yəni xüsusi təyinatlı dəstəmizdir qabaqda. Bizi hara göndərəcəksiniz ki? Ondan sonra baxdılar, dedilər ki, qərar çıxartdılar. Dedilər çöldə gözləyin, gözlədim, qərar çıxartdılar ki, qaytarın öz yəni hərbi hissəsinə. Çünki yəni hara göndərilsin doğrudan da. Yəni belə bir situasiya olmuşdu. Bundan o tərəfi yoxdur. Yəni yoxdur o tərəfi. Biz də öndə bizik də. Yəni bundan qabağa bizi hara göndərəcəksiniz? İzləyicilər üçün maraqlı gələn hansı döyüş əməliyyatlarınız olub ki, oradan çıxılmaz vəziyyətlər olub? Bunlardan məsələn çoxdur. Məsələn bəzilərini danışacağam. Yəni hansı ki o mənim hərbi biletimdə də yazılıb. Yəni ki o yerləri məhz mənim götürdüyümə görə hərbi yerlər, həmin yerlər yazılıb məhz briqadanın, yəni 708 briqadanın möhrü ilə. İstərdim qısaca bir Xramort döyüşlərinə haqqında danışım. Ağdamın Qaradağlı kəndində Mədəniyyət sarayında yerləşirdik. Arxamızda da bağça var idi. Bizə belə bir məlumat gəldi ki, o həmin ərəfəyə düşmüş ki, o Yaqub var idi. Yəni hansı ki Qatır Məmməd deyirdilər, Qatır Məmməd. O özü yox idi. Onların polkları vardı, yerli polk deyirdilər, yerli polklar idi. Biraz çaxnaşma idi, başlı-başına idi. Çünki komandir yox idi. Onda da erməni istifadə edib Xramortu götürmüşdü. Xramortu götürmüşdü. Xramort kəndin aşağısında da fermalardı. Dağın döşündə idi. Xaçın çayın o biri tərəfi idi. Əmr gəldi ki, Xramortu qaytarmaq lazımdır. Gəldik deməli 708 briqadaya, çağırdılar və bizə göstəriş verdilər ki, yəni getməlisiniz. Hücumlar həmişə adətən götürülürdü səhər saat 5-6 iradələrində. O da ki, yəni insanların yuxu tutulur, yəni yorğun olur, o şeydən minvalla götürülürdü. Sadəcə olaraq ancaq biz o minvalla mən düşünmədim, biraz fərqli götürməyə üstünlük verdim. Axşam saat 12-də mən birin yarısı idi hardasa, birin yarısı bir iradələrində sakit şəkildə hücuma keçdim. Və əsgərlərimlə bir yerdə biz Xramorta girəndə onların çoxsu yatmış vəziyyətdə idi. O vaxt silah-sursat həddindən artıq az idi. Ona görə də nə qədər az istifadə eləsəydik, o qədər bizə xeyir idi. Ki, həm də içəridəkilər çox partlamasın, götürə bilək. Atandan sonra girdik içəri, içəridəkiləri kimlər yaralı idi, diri qalanlar da əllərini silah atmağa qoymadı. Hamısını güllələdik. Yəni öldürəndən sonra orada bir şeyin şahidi olduq ki, biz ki, yəni biri var kimsə desəydi, bəlkə də inanmazdım, ancaq biri var özüm gördüm ki, həmin ermənilər nədən istifadə edirdilər? Narkotik iynələrdən, yeşiklərlə iynələr var idi. Yəni onlar iynələnməmiş döyüşmürdülər. Xramortu biz götürdük, ondan sonra biz təhvil verdik yerli batalyonlara. Hardasa erməninin orada bir 12-13 dənə meyidi qalmışdı. Sadəcə bizdə orada biraz uşaqlar vardı, biraz istədilər biraz işgəncə söhbət versinlər. Sadəcə olaraq mən qoymadım ki, olmaz. Yəni biz erməni deyirik, onlar eləyiblər. Dünyaya biz əgər onlar vəhşi kimi tanırsa, biz vəhşi kimi tanına bilmərik. Nağı deyilən addır, çox gözəl döyüşçü idi. Könüllü idi, yerli idi. Ancaq bütün ailəsini ermənilər qırmışdı. Onun belə bir xüsusiyyəti vardı. Demək olar ki, hər gün belə deyək, ya bir gündən bir belə deyək, gedirdi özü tək, girirdi ermənin içinə, hansısa bir erməni tuturdu əsir, gətirirdi, həmin o evladlarının, ailəsinin qəbrinin üstündə onun başını kəsirdi. Yəni onun o cür xüsusiyyəti var idi. Döndərmək mümkün deyildi onu, çünki onu da başa düşürdüm, çünki ailəsi var idi, qisas alırdı, çünki ailəsi hamısı şəhid olmuşdu. Əsirlik haqqında. Bəli, deməli ən maraqlı və ən çətin, belə deyək də, ən deməli acınacaqlı mən həyatımda anlardan biridir. Çünki niyə görə? O vaxtı rəhmətli anam yəni infarkt da keçirtdi, yəni infarkt aldı. Yəni mən acınacaqlı günlərim oldu. Əmr gəldi briqadadan ki, Əsgərana hücum eləyəcək. O vaxtı General Ərşad dedilər. General deyirdi, deyəsən ləqəbi General Ərşad dedilər. Onlarla bir yerdə hücuma getməliydik biz. Və mənə dedilər ki, onlarla bir görüşməlisiniz, komandanlar görüşün, komandirlər ki, daha planunuzu uyğun şəkildə biraz qurun. Açığı mən də necə deyim, öz sürücümlə, Gəncəli İlqar vardı, indi də sağ-salamatdır, şükürlər olsun. Onunla biz getməliydik, Ərşadın deməli batalyon yerləşdiyi dağın arasında idi. Biz də yolu tanımırıq. Çünki mən Rusiyadan sonra mən yəni görməmişdim, Ağdam görməmişdim, Qarabağı görməmişdim belə. Yəni birinci səfər idi belə şey. Bizə dedilər ki, sizə bələdçi gələcək. Bir də gördük ki, yəni dedilər yerli adamlardandır, bələdçidir.
Gəldi, göndərildi. Yəni biz də oturdu bizi ilə maşına, gəldi və çox getdik. Bizə dedilər ki, yəni uzaq deyil, yaxın olacaq. Ancaq biz çox getdik. Çox getdik. Biz də fikirləşdik ki, artıq çatmışıq. Yəqin ki, çatırıq dedi, hələ biraz da var. Gəldik, dağa qalxdıq, dağı keçdik. Nəsə belə bilinməyən yollarla getdik. Maşın güclə gedən yollarla getdik, çətin yollarla getdik. Və bir onda dedi ki, hə, siz dedi komandir, daha mən işlərim var biraz. Bu deyib, filan yer ora, görürsünüz də uzaqdan, ora Ərşadın batalyonu oradadır. Biz də açığı bilmədik. Yəni dedik, hə, çox sağ ol qardaş, oyam ben. Getdik, biz də getdik. Gəldik, çatdıq ora. Gördük ki, nəsə hərbi hissəyə oxşamır. Bura nəsə biz bilmirik ki, bura hansısa bir kənd kimi bir yerdir. Yəni bilmirik nədir. Demək ki, bizi göndəriblər artıq Qarakəndə tərəf yox, biraz da ondan fərqli, yanında balaca bir kənddir, o tərəfə gedirik. Biz nəsə balaca bir kənddir, tanımırıq. Ancaq hardasa dedilər, sonradan bizə dedilər ki, Əsgəran ərazisi idi ora. Bir də onda gördük ki, hər tərəfdən ermənilər çıxdı, bizi tutdular. Yəni açığı biz biraz qaldıq pis vəziyyətdə ki, yəni biz yəni Ərşadın batalyonu deyilir, biz nəsə belə baxanda pusuya düşdük, belə deyək. Bizi tutdular, silahlarımızı götürdülər, gətirdilər, orada bir otaq, qavvaq kimi otaq idi, yəni saldılar ora. Heç nə demədən saldılar ora bizi və içəridə çox idi, Azərbaycanlı çox idi içəridə. Soruşdu ki, niyə buradasınız? Dedi, əsir düşmüşük, odur, budur, belə filan. O ən mənə dedilər ki, komandirsən də, siz deməli, dedi, sizə işgəncə verəcəklər, çünki onlar öyrənəcək hər şey sizdən. Ki, və özlərinə tərəf çəkməyə çalışacaq. Birinci gün dedi, sizinlə pişimlə danışacaqlar, yumuşaq ki, siz onlara yəni ki, nəsə razılaşasınız. Ondan sonra dedi, razı olmasınız, dedi, işgəncə dəhşət olacaq dedi. Çünki belə filan, yəni ölümlə də işgəncə verəcəklər. Siz nə düşündünüz həmin an? Mən İlqara baxdım, dedim ki, siz qaçma haqqında nəsə düşünmüsünüz heç olmasa. Dedi, yox, buradan qaçma mümkündür. Çünki bizi dedim, başqa çölə zad çıxarlar. Dedi, hə, çıxardılar, burada çöldə işlədirlər, daşıtdırırlar nəsə məsələn, verveş daşıtdırırlar, belə də. Yəni hamısının üstündə də ermənilər avtomatla diyanı eləyir, belə filan. Dedim, mən nə qaçmağa cəhd eləmirsiniz? Deyir ki, hara qaçağı olsa öldürəcəklər də, ona görə oturmuşuq da, bəlkə burada sağ qala. İlqara dedim, valla mən nəsə düşünürəm ki, ölmək ən yaxşı ölməkdir. Yəni İlqarla belə danışdı ki, yəni ölmək əladır, qaçmaq daha yaxşıdır. Yəni qaçmaq bu ölək qaçanda. Ona görə qalmaq yeri yoxdur. Həmin gün ilə demək olar ki, axşam idi. Mənə dedilər ki, səhərə, sabaha artıq səni aparacaqlar artıq. Orada yəni işgəncə dəhşət olacaq. Səhər idi, dedilər indi işləməyə çıxardacaqlar. Özü ki, yemək ziyad söhbəti demək olar ki, heç nə, heç bir yemək vermək söhbəti yoxdur. Ancaq döymək var, yemək yox, işlədmək var. Dedilər, işlədirlər, elə bir ki, 2 günə bir damcı yalanan it kimi qabağa yemək atsalar, atmırlar. Deməli, səhər idi, çıxartdılar. Çıxardanda artısa bir saat, belə deyək də, 11-12 radələr olardı. Bir hardasa 10 dənə əsgər var idi. Hərəsi 2 o izlə, 1 o izlə, 1 bu izlə, yəni dayanıblar avtomatla, çiyinlərində belə. Bilirlər ki, indi yəqin ki, mən belə başa düşdüm ki, onlar arxayın idilər ki, bunlar olsa qaçmayacaq. Üstündən yarım saat, 40 dəqiqə çəkməmişdi, bizimkilər başladılar oranı vurmağa. Tam bombaladılar. Özü gözəl səviyyədə, hara gəldi vururdular, gözəl səviyyədə vurdular. 3-4 dənə erməni qalmışdı. Çünki niyə görə? İkisini biz öldürdük. Yaxında boğduq. Silah atılanda onlar da əyilirdi yerə, uzanırdı yerə. Ondan istifadə elədik ki, biz qaça-qaça getdik üstünə ki, düşəcək, ola bilsin, qəlpə dəyə bilərdi bizə. Həmin an onlar ölümdən qorxurdu, amma siz qorxmurdunuz. Çünki bizim başqa seçimimiz yox idi. Bizim seçimimiz yox idi ki, qəlpə dəyəcək, öləcək. Yəni bizim seçimimiz yox idi. Seçim olsaydı, bəlkə biz də gizlənərdik. Avtomatını götürdük. Demək, üstündə F1 qranatlar vardı. Qranatlarını götürdük İlqarla və bizdən biraz aralda, deməli, onların Qaz 66-sı dayanmışdı. Qaz 66 dayanmışdı. Üstündə erməninin bayrağı ilə Qaz 66 dayanmışdı. Qaça-qaça İlqarla qaçdıq, mindik maşına. Sözünüzü kəsin. Buyurun. Bu anda, bu ərəfələrdə bizim tərəfinin xəbəri var idi, siz əsir düşmüsünüz. Valla mən gələndən sonra hadisələri başa düşdüm. Bizim tərəfdə mən artıq əsir yox, bizi tərəfdə mənim ölüm xəbərim getmişdi evə. Mindiniz maşına? Mindik maşına Qaz 66-ya və İlqar sürətlə oradan aralandıq. Aralandıqca kəndin içindən getdikcə erməni bayrağını görürlər, yəqin ki fikirləşirlər ki bizdən də ermənilərik.
Və orada belə bir məqam da oldu ki, deməli biz keçəndə artıq bombalama qurtarmışdı. Sakitlikdi və çöldə bir qrup orada erməni, bizdə necə erməni kişi demək olmaz, onlar indi yığışmışdı, onların da güvəndi ağsaqqalları idi, nəsə danışırdılar evin böyrünə, qısa bir yerə və bu anda nəsə elə bir ki, özümdən asılı olmadı. 2 dənə F1 qranatı çəkdim, pəncərəni açdım, atdım aralarına, gedə-gedə maşın, atdım aralarına, pəncərəni bağladım. İlqar başa düşmədi, İlqar həyəcandır, məndə də həyəcan sürür. Deyir, komandir nə elədin? Dedim etsinə, bir də onu da gördü ki, güzgüdən gördü ki, arkada partlayış oldu hamısı, dayında aydı məsələ, nə qədər öldü, nə öldü bilmədi, ancaq aralarına atılıb da F1 qranatlardı. Ondan sonra bir də gördü ki, arxamızdan BMP-2 düşüb, oradan başlayıb bizi vurmağa, atır bizə tərəf. İlqar da çox gözəl sürücü idi, çox gözəl. Alladı gəldik. Ermənilərin yanından keçdik. Onların elə ki, balaca bir akoflar qazıblar. 2 nəfər, 3 nəfər araları. Hərbçiləri. Artıq bizə tərəf düşmək üçün. Yəni bunlar başa düşmədilər. Yanından keçdik. Üzü orada çayda, valla səhv eləməsə Xaçın çayı idi. Çayın da o biri tərəfi bizim ordumuzdur. Çayı keçəndə qış ayları idi. Artıq elə deyək də yanvar, fevral, dekabr ayları idi. Soyuq havadır. Keçəndə oradan maşın batdı. Tən ortasında özdə. İndi biz də çaya girəndə maraqlı nə oldu ki? Bizim tərəfdə başladı güllə atmağa. Çünki elə bilirlər ermənilər də onların qaz 66-sı güllə atdılar. Ancaq onu bildik ki, açdıq qapını, tullandıq, qapını açıq qoyduq, tullandıq ki, təkəri, çünki onların təkəri möhkəm olur qaz 60-da. Təkər tərəfə girdik ikimizdə 6 tərəf qaz 60-da. Su da düz inandırım sizə ki, qurşaqda. Soyuq kəsir adamı. Girmişik, əsiriyor orada, girdik tez ora. İndi bizimkilər də vurdu. Bizimkilər gördü ki, yəqin ki, başa düşdülər onlar ki, bizimkilər başladılar onları güllə boran eləməyə. Bizim tanklar oradan başladı işləməyə. Onların akopçumlar, balaca akopçumları işləməyə. Dağın döşündə zadına vardı, onlar başladılar işləməyə. İşlədikcən onlar çəkildi dala. Çünki bizimkilər onları çox tutdular gülləyə. Biz də şeyləndə oradan çayın içindən qışqırdıq ki, biz Azərbaycanlıyıq da, biz milli ordundanıq. Oradan bir dənə şey gətirdilər, balaca indi o traktorlardan az görsəndir. Sarı üstü yaşıl traktor idi. Quvaşı var idi arxada, balaca quvaşı idi. Onu uzatdı, gətirdilər, onun arxası ilə qaz 66-nın bu qabağa çıxır deyib, bufer hissəsi, çox qabağa. Onu dırnağını keçirtdi ora, dartdı, çıxartdı. Dartdı, çıxartdı, biz də o tez çıxdıq. Bizi şey elədilər, götürdülər, gətirdilər ştaba. Bu hadisələri danışdıq ki, belə olub. Aydın məsələ ki, orada briqadanın orada şey var, daznavatel deyirdik də biz o vaxt. Yəni orada dövlət adamlar ki, onlar sual cavab verir ki, bəlkə satqın gəlib, satılıblar. Çünki biraz inandırıcı gəlmir ki, sən əsirdə necə qaçdın. Biraz maraqlı gəlir. Araşdırırlar. Bəli, araşdırdılar, elədilər, danışdıq, elədik hamısı. Ondan sonra bizə dedilər ki, yəni qaydın batalyonunuza. İçəri girəndə Qaradağlıya, yəni öz yerimizə girəndə hamısı şokda idi ki, qardaş siz ölüm xəbəri verilib. Həmin rəhmətli Feyruz Yel hamısı ki, sən ölüm xəbəriniz var, siz hardan gəldiniz, nətər oldu? Balaca bir şəklim vardı, orada qoymuşdular. Mən kansleriyamda, otağımdakı, yəni ki, şəhid olub da. Gəldik ora, çünki 3 gün idi də, yox, 3 günəcən, 2 gün idi, nağd yox. O yan bir yan, bizi dedilər ki, bəs danışdıq əhvalatı o yan bir yan, dedilər ki, sizə hökman, çünki evünüzə sizin şey gedib, ölüm kağızı gedib. Ki, onun, yəni evdəkilər saat deyir, dəhşətdə, yəni sizə lazımdır. Şeylə danışdıq, elə bil, biz baş idarə ilə əlaqə saxladıq. Onlar icazə verdi ki, 10 günlük evə qayıtmağa icazə verdilər mənə. Gəldim evə, onda evdə belə bir situasiya oldu ki, oradan gələndə mənə dedilər ki, yəni sən ölüm gəldiyi görə sənin yasun tutulub 7-ci günüm idi, belə deyək, ölümündə, belə deyək. Yolda qohumlar gördü, dedi ki, belə girməklə evə, çünki indi bu səfər sevindiklərinə ürəklər partlayar. Girmə, biz gedək biraz qardaşı çəkək qırağa, ona biraz danışaq ki, başa salaq ki, yəni ki, Allah belə də möcüzə eləyib də, yəni şəhid olmayıb, sağdır. Sonradan ananı sən başa sal, sonra Teyyub gəlsin. O da qardaşımı çağırdılar, gətirdilər, başa saldılar ki, yəni başa salından sonra mənimlə görüşdürdülər. Yəni indi onun biraz adam doğsulunur, o yada düşəndə o necə, yəni hisslər keçdi. Nətər deyim, indi evin son beşiyi belə deyək, olduğuma görə aydın məsələ ki, orada nələr yaşandı. Qardaşım deməli gəldi,
anamı başa salandan sonra rəhmətli, indi anam rəhmətə gedib, onu başa salandan sonra ki, anamı ki, belədir. Ölənizə rəhmət, yəni belədir. Sonra mən gəldim, həyətə girəndə anam çıxdı pilləkənin üstə qarşılamağa, prosta özündən getdi, orada bir də yıxıldı. Ondan sonra biz öndə döyüşənlər onu hiss eləmirik, arxada cəhbədə olanları biz başa düşdük ki, onlar nələr çəkir. Sarcalda döyüşəndə axırıncı səfər orada vuruldım, başımdan yaralandım, askoka başımdadır, indiyəcən də mənim müharibə yadı yarımdır. Bir dəfə ayağımdan əsas yaram almışam, bir 10 qramın altından onu çıxartdılar askolkanı. Bir də başımdakini çıxarda bilmədilər, çünki başımdakı askolka yəni elə həyatıma ölüm verə bilər ki, yəni onun heç kim qarant vermədi çıxarılmağına. Ona görə ikinci qrupam, qaziyəm.